Lənkəran polisi küllü miqdarda narkotik vasitəni aşkar edib. Polis şöbəsi əməkdaşlarının rayonun Səpnəkəran kəndində həyata keçirdikləri əməliyyat zamanı BMW markalı avtomobil saxlanılıb. Baxış keçirilən zaman həmin maşında sərnişin qismində olan 1981-ci il təvəllüdlü Lənkəran şəhər sakini Akşin Aslanoğlu Məmmədova aid olduğu bildirilən bağlamadan narkotik vasitə hesab olunan 2 kiloqramdan artıq tiryək və güclü təsir edici xüsusiyyətlərə malik olan 100 qram çəkidə metafetamin aşkar edilərək götürülüb. Adı çəkilən şəxs saxlanılaraq polis şöbəsinə gətirilib. Akşin Məmmədovun narkotik vasitəni İran İslam Respublikasının vətəndaşı Rıza adlı şəxslə əlbir olaraq hələlik istintaqa məlum olmayan mənbədən əldə etdiyi bildirilir. Aşkarlanan narkotik maddələr maddi sübut kimi götürülərək ekspertizaya təhvil verilib. Faktla bağlı tərəfimizdən Azərbaycan Esko Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3-cü maddələr cinayət başlanaraq istintaqa aparılır. Hazırda tərəfimizdən Akşin Məmmədovun həmin narkotik vasitəni kimdən və hardan əldə etməsini müəyyənləşdirməsi istiqamətində istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.